Bizdən sonra. Xoş gördük, mühtərəm dinləyicilər. Yenə bu müqəddəs cümə günündə sizinlə bizdən sonralı duyğuları bölüşməyə gəldik. Daimi dinləyicilərimiz bilir, Azərbaycan Milli Radiosu efirindən artıq neçə həftədir ki, yenidən qədim muğamlarımız unudulmaqda olan və yaxud bugün öz əski özəlliyini tam qoruya bilməyən muğamlarımız barədə söhbət açırıq və bu söhbətdə bizə gözəl bilgilər verən Azərbaycan Opera Balet Teatrının konsertmeysteri və solisti Mansurovlar Nəslinin gözəl davamçısı Elxan Mansurov yardımcı olur və heç şübhəsiz ki, onun sədəfli tarının müşahiyyəti ilə xanında qardaşlarımız öz gözəl ifalarını təqdim edirlər və bugünkü proqramımızda da gənc xanında qardaşımız Elbrus Abdulzadə iştirak edir. Mən hər iki qonağımızı sizin adınızdan salamlayıram, əziz dinləyicilərimiz. Studiyamızda sizi təkrar xoş gördük, sizi görməkdən məmnunuq. Elxan mənim həmişə olduğu kimi. Və elə bilirəm ki, söhbətlərimiz bir-birindən daha maraqlı olacaq. Çünki dinləyicilərimiz ötən bu zaman ərzində bizə zəng çalıb öz təşəkkürlərini yetiriblər. Mən o təşəkkürləri sizə yetirməyə özümü borclu bilirəm. Çox sağ olun. Və siz sağ olun ki, bugün uzun əsrlik bir yol gələn, amma son əsrlərdə özünə xas tərzdə formalaşan, öz artıq mənliyini təsdiq edən Azərbaycan milli muğamlarını 21-ci yüzillikdə də yaşadırsınız və öz özəlliyini qoruyaraq yaşatmağa cəhd edirsiniz. Buna görə təşəkkürlərinizi qəbul edin. Çox sağ olun, borcumuzdur bizim. Bugün nədən danışacaq? Bugünkü deməli söhbətimizi mən istəyirdim başlayaq bu Mənsuriyə zərb muğamından. Bəli, ötən dəfə də biz zərb muğamlardan danışdıq. Heyrət Kabili və Heydəri muğamları səslənmişdi. İş öyrə dedi ki, məsələn, biz indi öhdəçili götürmüşük qabağımıza ki, bu, yəni bu silsilə verilişlərini açaq, bu silsilə verilişlərini davam etdirik. Yəni ki, o bizdən sonra gələn o sözün verilişin adı ilə də düpədür gəlir ki. Yəni ki, məsələn, bunların hamısını qızıl fondda biz saxlayaq ki, yəni bu gələcək nəsil bizdən sonra gələnlər, onlara məsələn lazım olanda onlar gəlib, məsələn, bunlardan istifadə eləyə bilsin. Bəli, çünki bunlar hamısı tarixdir. Əlbəttə. Çünki indi sözünü açıq, məsələn, indi ola bilər bəzi adamların xətrində deyilsin, amma mən açığını deyəcəm, məsələn, indi bilən də bilməyən də hamısı danışır. Hamı dedi ki, mən bilirəm. Amma bir şey də var ki, məsələn, Şəfəq xanım, bir də var ki, bu danışan adam hansısa bir tarixi faktlara, məsələn, arxalanıb danışır. Əlində, məsələn, sübutu var. Bəli. Deyir. Nə isə dedi, onu gərək əsaslandırasan. Sonra o qədər yanlış fikirlər gedir ki, bu bizim bu gələcək nəsli elə çaşdırırlar ki, mən özüm məsələn qalıram belə ki, biz onlara axı gərək biz düzgün informasiyalar verək. Mən məsələn, şəxsən bütün o danışıqlarım, bütün o biliklərim hamısı atamdan eşitdiklərimdir. Atamdan gördüklərimdir. O da atasından. Yəni ki, bu atamın arxivində olan, məsələn, bu babamın hər yazmalarından. Məsələn, onların söhbətlərindən ki, məsələn, o vaxtı necə olub. Yəni, bunlar hamısı arxivdir, bunlar arxivdə durur. Yəni, mən də bunları, məsələn, oxumuşam, görmüşəm, eşitmişəm, məsələn, atamdan. Hamısı onların əsasında danışıb, göstərim ki, bu budur, bu budur. Yəni, hardan yaranıb? Bəziləri, məsələn, qəbul eləmək istəmir ki, bizim gözəl muğamlar bir mənə elə bir ki, göydən düşmədir. Xeyr, mən deyəndə ki, məsələn, bu zəl muğamların əksəriyyəti hərbi yürüşlərdən yaranır. Çünki, məsələn, istər-istəməz bu hərbi yürüşlər, məsələn, bu zəl muğamlar özü nədir? Onlar yiğidliyə aparır, ruh verir, məsələn, mərdliyə doğru aparır, qələbəyə doğru aparır. Baxırsam, Osmanlıdır. Keçən verilişlərimizi, məsələn, mən demişdim ki, hansı ki, türklərin, məsələn, hərbi yürüşündən götürülüb gəlir. Özdə bunların hamısını, məsələn, bu Heyrat Kabilidir, həmçinin, məsələn, o da Əfqanistanda, məsələn, onların hərbi yürüşündən götürüb gəlir. Məsələn, iş öyrədir ki, bu bizim o vaxtı ki, bu aşıqlar hamını hər yeri gezirdilər, dolanırdılar, o çalğıları götürüb, bizim sazəndələrimiz də bunlardan məharəcəsində istifadə edib, bunları düzəldib, öz tarımızda sazəndələ çalırdılar. Gözəldir, ifaçılarımız başlayıblar oxumağa. Yəni, bu faktdır. Başqa dünya xalqlarının sənətindən təcrid olunmuş musiqi sənəti ola bilməz, nə söz sənəti ola bilməz. Bütövlükdə
mədəniyyət deyilən, bu gün böyük abidəsi önündə Azərbaycan mədəniyyət abidəsi önündə baş əyirik. Amma heç şübhə yox, dünyanın harasına gedirsənsə get, heç bir təcrid olunmuş mədəniyyət abidəsi yoxdur. Bütün xalqlar bir-birindən qarşılıqlı sürətdə bəhrələnərək bir-birinin mədəniyyətinə heyrətlərini, məhəbbətlərini duya-duya onlardan nə isə öz mədəniyyətlərini əlavə ediblər və bu çox qanuna uyğun bir haldır. Burada təəccüblü heç nə yoxdur və heç bir xalq ayrı-ayrılıqda öz mədəniyyətini tam tək dünyadan təcrid olunmuş şəkildə yarada bilməz. Sözsüz, hər hansı bir xalqı məsələn tanımaq istəyirsə, onun mədəniyyətinə baxırlar ki, mədəniyyətini də göndərir. İş öyrə dedi ki, məsələn, xaricdən gələnlər də hamısı maraqlanır birinci növbədə ki, bizim folklorumuzla maraqlanırlar. Bunlar özləri də o vaxtı, bu 68-ci ildə necə oldu, məsələn, gəldilər UNESCO-dan, baxdılar ora-bura, məsələn, gördülər ki, ya, çox adamların çalğıları hamısı eyni gəlir. Axırıncı anda, məsələn, oradaki, məsələn, Fikrət Əmirov, həmin bu UNESCO-dan gələn yoldaşları, məsələn, götürüb gəlib o atam gəlin evinə, orada Elmirə Abbas orada olub, gəlib ilə baxıb görürlər ki, atamın çalğısında bu bursulu çalanlardan tamam fərqlidir. Tamam ayrı bir üslubda çalınır. Və bunlar görürlər ki, doğrudan da keçmiş o hansı ki çalğılar vardı, hamısı gəlib burada bu. Yaxşı yer bur gəlib sənətdir. Yəni, onlar ondan sonra başladılar, məsələn, bu tarla öz maraqlarını daha da maraqlanmağa gəlirdilər, zapislər edirdilər, atamı dəvət edirdilər. Ora ondan sonra başlandı dünyada yayılmağa bizim bu Azərbaycan tarixi. Bəli. O vaxta zaman məsələn təcrid olunurdu, imkan vermədilər. İndi Allah qorusun məsələn ayrı verişlərin birində bu tarım barəsində də söhbət apararıq, kəmansızdan da söhbət apararıq. İndi mövzuyə bəli, qeyd edək öz mövzumuzda. Mənsuriyyə özü, necə ki məsələn o obursi ritmi muğamları, məsələn mən zəb muğamları deyirdim ki, məsələn aşıqla. Elə də bu mənsuriyyə özü məsələn, bu da bu aşıqlar tərəfindən gəlir. Yəni mənsuriyyə əvvəllər onun adı Mansırı idi. Mansırı da ki, deməli Livanla Suriyanın arasında bir qəsəbə kimi bir yer var. O oranın yeri ilə, adı ilə bağlıdır. Yəni bizim aşıqlar da yəni bunu çalğını oradan eşidib götürüblər. Atam danışırdı, deyirdi, hətta bu aşıq Hüseyn Sarıcılı deyir, var idi deyir. O da deyir, məsələn, o Mansırını deyir, çalırdı deyir, hətta deyir, vala da yazdırıb həmin o Mansırını. Yəni, Mənsuriyyə də oradan gəlmədi. Mənsuriyyə özü, necə deyirlər, o da cəngi kimi bir şeydir. İgidliyə, mərdliyə aparır adamı. Əxan əlim, sözünüzdə qüvvət, yəni, heç şübhəsiz ki, ruhu bəlkə də başqa, yəni, ölkələrdən, məmləkətlərdən alına bilər. Amma əsas o özəyi, bəlli ki, öz Azərbaycan musiqimiz üzərindədir. Yoxsa, bilirsiniz, maraqlı bir məqam yaranır dinləyicilərimizin də bəzən narahatlığı görür bundan əlaqədar. Doğru ki, yəni bizim musiqilərimizi, muğamlarımızı biz hər birini hansısa bir ölkənin sənəti ilə aparıb bağlasaq, belə çıxır ki, özümüzdə heç muğam olmuyor. Sizin sözünüzü qüvvət, yəni, mən sizə bir daha şey deyim. Nəzərdən, biraz... Yox. Deməli, yox, siz yaxşı bir məsələni açdınız. Qoy mən də sizə bir açıqlayayım. Bu, deməli, əvvəla bizim öz müziklər də var. Məsələn, şikəstələr, mən sizə deyim ki, şikəstələr hamısı bizim özümüzə məxsusdur. Şikəstələr oradan-buradan gələsi şey deyil. Şikəstələr tam bizim xalqa məxsusdur. Şikəstələr barədə söhbət olanda ətraflı deyəcəyəm. Sonra hər qaldı ki, məsələn, bu xalqı ki, bunlar bu zərb muğamlar ki deyirlər, mən özü istəyirəm. Dürüstlüklə, yəni gəlmə musiqinin adını belə qoruyub saxlayır ki, yəni kökü, əsli filan yerdən gəlib. Mən nə gəlir ki, bəlkə də analoqu olmayan bir həqiqətli yer üzündə belə bir faktdır ki, başqa ölkələrdə, başqa xalqlarda bəlkə buna rast gəlmək olmaz ki, yəni sənət hardansa gəlirsə, o mənbə qorunur, saxlanır. O torpaqların adı musiqi parçasında, muğam parçasında öz əksini tapıb. Bəli, bunun özünə ya görə bu, bizim bu muğamlar ya say adı ilə gedir. Çox maraqlı. Ya yerin adı ilə gedir, ya da gözəl ifaçının adı ilə, ya da ilk ifaçının adı ilə gedir. İlk nəfəsi kim götürür? Mən sizə deyim ki, əgər söhbətiniz bu formada getdirsə, onda qoy açıqlayayım, qoy dinləyicilər də onu bilsinlər. Məsələn, Osmanlı bu faktor. Hansı ki, türklərin hərbi yerinə gəlir. Heyrat Kabili də o da adından məlumdur. Məsələn, Mənsuriyyə də dedim sizə ki, əvvəllər Mansırı idi, yəni Livanla Suriyanın arasında olan bir yerdir. Heydəri bizim özümüz gedir, Cəvəxan.
Üzzal zərbi ilə bizim öz müskidir. Halbuki bəzi adamlar onu qəbul eləmək istəmir. Baxın, maraqlısı nədir? İndi özünüz görsün, maraqlısı nə çıxır? Yəni, bizim özümüzki olan Heydəri, özümüzki olan Üzzal zərbiyinəni qəbul eləmək istəmirlər. Amma oradan gələnlər qəbul edirlər, bula deyirlər, bu bizimdir. Düzdür, bizimdir, bəli, bizim sazəndələr bunu elə özəlləşdiriblər ki, bunu. Bəli, ixanəndələrimiz elə gözəl oxuyublar ki, yəni şərq ölkələrində bizim o vaxtın o xanəndələr ki, vardı, o ki, olmasa Qarabağ xanəndələri. Zəm bunu heç kimi o cürə ifa eləməyib. Ona görə də ikinci bir adam gəlib çıxmayıb ki, bunu bu cürə ifa eləsin. Çünki, hə, indi bunu kimindirsə. Ondan sonra Oxşarı, o da bizimkidir. Yəni, bu Ağcabədi rayonunda olan. Sabah Şəms, o da bizimdir. Bəzir, indi biz indi başlamışıq obrislardan söhbət edəm. Səs bir şey mən sizə qeyd edeyim ki, onu qoy çox adam bilsin. Məsələn, o yerdə ki, misal, atam o vaxtı danışırdı, deyir. Hələ bizim neçə dənə bu deməli xalq mahnılarımız var. Nə qədər rəqslərimiz var. Həmin onların məsələn özləri çoxsu o vaxtlar məsələn başqa adlarla oxunurdu. Tutalım ki məsələn bizdə oxuyuruq Laçın mahnısını. Düzdür, bizimkidir. Amma Gürcüstanda onu oxuyurlar Avara adıyla. Başqa yerdə ayrı bir adla. Bu indi ayrı xalqlar necə istifadə eləyirlər ola ki o bizimdir, bizimdir. Atam özü o vaxtı danışırdı. Yəni, babamın da əli yazmalarında olar var. Hamısı. Deməli, deyir ki, o vaxtlar, deməli, bu tutam Gürcüstanda, ya məsələn, bir başqa yerdə, istəyir, məsələn, bu Hindistanda olsun, ya məsələn, Əfqanistanda olsun. Bu müsəlmanlar, bu Azərbaycanlılar müsəlmanlar, bunlar hər yerdə doğulu idi. O vaxt o bizim, o deməli, bu cəmaat ki, olan yerlərdə, orada da bizim öz musiqimiz gedirdi. İndi, məsələn, bu Tiflisin özündə deyil, məsələn, o vaxtı, Azərbaycanlılar çox idi. Yəni, bizim mahnılar oxunurdu, gürcülərin də xoşu gəlirdi. Bunlar da, misələn, tutan Tiflisdədir, bizimkilər oxuyur. Bir də görsəm, bir kupletin oxuyurdu Azərbaycan dilində. Məsələn, bir vallar da var. Məsələn, mənim özümdə çəkilə ələskənət yazısı var. Məsələn, oxuyub həmin bunu. Deməli, bir kupletin oxuyub öz dilimizdə, ikinci kupletin oxuyub, məsələn, gürcü dilində. Yəni, beləlik, nəyəm, misal, o vaxta ki, orada, yəni, onlar da özümüz ki olub, öz Azərbaycanlılarımız bunu oxuyublar, istifadə edib, yəni, bunlar orada yaşayıblar. Oradan sonra da indi kimlərsə, hansısa o öz köyündən fikirləri ilə, məsələn, götürülür mahnılarımızı, ya məsələn, rəqslərimizi, hansısa bir əsərlərimizi götürülür özlərinə, məsələn, mənimsilə deyilək, bizimdir. Amma iş öyrədir ki, onların, məsələn, o hindi götürüb çıxartdır ki, məsələn, bizim hansı ki, yəni, kökündən bu bizimki olub. Onlar indi deyir ki, vaxtı ilə misal, orada Azərbaycanlılar yaşayıb, onlar misal, vaxtı ilə çalıblar, oxuyublar, eləyiblər, bunlar fakt var. Bu sənətdən artıq özlərini istədikləri şəkildə. Eləşdə misal, faktlar məndə çoxdur. Amma iş ondadır ki, yenə bu halallığı qoruya bilən sənətkarlara halal olsun ki. Söhbət ondadır ki, bəli. Halallıqla, yəni. Bunların ki, məsələn, kimlər ki başlayıb oxumağa, çıxardıb üzrə. Məsələn, o vaxtı Məşədi isim, məsələn, başlayıb Osmanlını, məsələn, oxumağa. Onun kimi oxuyan olmayıb. Ya, məsələn, bu Arazbarın, Seyyid Sunsun, rəhmətli, çıxardıb ortaya. Erad Kabili, məsələn, o vaxtı Bülbülcan oxuyub, Cabbar Qaryağdıoğlu, məsələn, düzəldib. Bunu yəni ki, bizim o xanəndələrimiz ki, bunların hamısını düzəldib, çıxıb, qoyub ortaya. Yəni, biz bunların hamısını qorumalıyıq. Çünki onlar bunları elə özəlləşdiriblər ki, bunlar olub hamısı bizimki. Ona görə də biz bunların hamısını saxlayıb, bir növ qızıl fondda ömrü bir laf özüm üçün ki. Bəli. Və siz bu böyük misiyanı, böyük vəzifəni üzərinizə götürübsünüz. Lütfən davam elətdirin, yəni bugünkü söhbətə görə. Deməli, bugünkü söhbətdə mən bu Mənsuriyyə barədə, deməli, bu atamın xatirələrindən bəzi şeyləri deməli danışmaq istəyirdim ki, sizə. Deməli, o vaxtlar deyib bu Mənsuriyyənin, bu Abşeron kəndlərində deməli toylar olurdu o vaxtlar. Deməli, bunlar haradasa bu Abşeron kəndlərində saat 5 ilə 6 radələri arasında bu axşam ixtilatı deyirdilər. Deməli, orada məsələn, tam dəyirman olurdu. Dəyirman ayağında bunlar məsələn, palat qazat qururdular. Hamı yavaş-yavaş yığışırdı ora. Deməli, ən əvvəl bunlar musiqiçiləri çağırırdılar. Məsələn, atam özü danışırdı ki, deyir, o özü də həmin o iştirakçısı olub. Deyir ki, sən gəlirik palatqaya, məsələn, üç dənə stul deyir bu tərəfdə qoyulub, yəni
Sahar Kamançı xanında 3 dənə də stul deyir, üzbözdə deyir qoyulub, zurnaçıların dəstəsi. Deyir, saat 5-6 olur, toyda məsələn qabaq. Biz deyir, gəlirik, başlayırıq deyir, birinci növbədə deyir, adət idi orada. O ki, özü də vaxtlarında idi. Başlayıblər Mənsuriyə çalmağa. Çünki Mənsuriyə özü çalınanda, indi biz də Elbuz qardaşımızdan çalıb oxuyacaq, görəcək hansı məsələn ruh yaradır adamda. Yəni, cəngi, igidlik, mərdlik, qələbə ruhu yaradır. Ona görə də bu çalınanda cəmaat yığılır. Əhali gəlir, yığılır ora, hamısı yavaş-yavaş. Bunlar çalıb Mənsuriyəni qutaran kimi, zurnaçılar dəstəsi həmin o Mənsuriyənin üzərində başlayırlar, deməli, cəngi çalmağa. Cəngini çalırlar, orada deməli, qovşaq tutanlar da hamısı deyir, gəl, yığışırlar da. Bunlar başlayırlar, qovşaq tutmağa, güləşirlər. Zurnaçılanlar da bu cəngini deyir, çalırlar. Bu da qutarandan sonra, deməli, pəhləvanlardan, qovşaqlarından kim qalib gəldi? Həmin o çağargahın üstündə, Mənsuriyə üstündə bir dənə oyun havası. Gedir. Qəlibə deyir, çalan deyir, başlayır özü üçün deyir, düşür ortaya, başlayır oynamağa, rəqs edilməyə. Məsələn, belə bir maraqlı, məsələn, adətlərimiz də vardı bizim o vaxtda. Bu da atamın xatirələrindəndir. İndi isə icazımızla... Benim ümumiyyətlə, biz elə bugün məqamda dinləyicilərimizə vəd eləyək ki, onlara xoş əhval gətirəcək bir muğam səslənəcək və bizim xanəndə qardaşımız buyursun. Thank you.
təşəkkürlər. Xanəndə qardaşımız, səsinizə Allah qüvvət versin. Uca yaradan şübhəsiz el sənətini, el sərvətini qoruyanların müjdəsini özü verir və xalqımız da sənətini yaşadan insanları daim özü yaşadır. 100 il sizə bu xalqdan ömür, Allahdan ömür diləyək və bu xalqın dilindən bu dua yəqin ki, səsləndiriləndəcə. Çox sağ ol, eləcə də biz sizin verişək, o qədər də təşəkkürlər, təşəkkürlər. Sizə özünüzə can sağlayın. Şəfəq hanım, biz o vaxtlar deməli bu keçmişdə bəzi təsniflər vardı ki, məsələn, bu gözəl təsniflərimiz olub ki, hansı ki, məsələn, onlar bir növ az-az salınır, yaddan çıxır. Ona görə, biz deyirlər, o vaxtlar, məsələn, sürən o yubileylərimizdə olanda 30 illiyiz, 40 illiyiz, məsələn, atamda o vaxtlar zapislər var, o bəzi gözəl təsnifləri, məsələn, o vaxtda mən eşitmişim. Mən istəyərdim ki, sizin bu verilişdə biz bu Elbrus qardaşımlə bir də o təsniflərdən də hərdən bir çalaq. Yəni ki, sizin flotda qalsın, o bizdən sonra nəsələsin, görsün ki, biz, necə gözəl bizim təsniflərimiz olub. İxtiyar sahibisiz, buyurun. Bəli, Səgah təsnifi. Sən gözəl
dinləyicilərimiz adından da sizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun. Və əziz dinləyicilər, elə bu yüksək ruhla da bugünkü proqramımızı başa çatdıraq. Təkrar xatırladım ki, proqramımızın bugünkü qonaqları Azərbaycan Dövlət Opera Balet Teatrının konsertmeysteri və solisti, Mansurova nəslinin gözəl davamçısı İlham Mansurov və gənc xanəndə Elbrus Abdulzadə idi. Sonra dinlədiyiniz proqram belə adlanırdı. Rejissor Leyla Qarayeva, səs operatoru Rəna Məmmədova və mən, müəllif Şəfəq Sultanəli Xanlı, həmişə olduğu kimi sizləri Allah emanət edirik. Sağ olun, Allah sizə yar olsun.